Pirşi, addımır, şah duruş itirdik. Möcüzə bir yaddaşı, ayı quşu itirdik. Siyasət fırçasıyla əlvan lövhələr çəkən, nəfəsilə rənglərə ışıq qatan, zər çəkən, ruhu təbiət olan bir rəssamı itirdik. Gecə gündüz alışıb yanan şamı itirdik. Biz alim itirmişik, fikri dərindən dərin, biz şair itirmişik. Qoynundadır göylərin bəstəkar itirmişik. Ruhu xalqın bəstəsi, yaralanıb yurdumun buğanmış cəstəsi. Ağır sonsuz olanda ölçüyə gəlməz qəti. Tərəzi varmı çəkə bu boyda fəlakəti? Canlı tarix, canlı söz, şanlı həyat dirdik. Heydər adlı bir aləm, bir kainat dirdik. Ürəyində sonsuz bir kədər yatır. Görən torpaq bilirmi qoynunda Heydər yatır? Bu qışa, bu bahara, bu yaya bir də gəlməz. O çeşmədən süzülüb, bu çaya bir də gəlməz. Tayı hökmü oxşarı, dünyaya bir də gəlməz. Yaddaşı bir möcüzə, sinəsi dəftər yatır. Görən torpaq bilirmi qoynunda Heydər yatır? Oğulsan zəhmətə sal, el yolunda üz ömrü. Hamı yaşaya bilmir, bir ömürdə yüz ömrü. Allah hamıya vermir, belə ölümsüz ömrü. Tanrının yaratdığı ən böyük əsər yatır. Görən torpaq bilirmi qoynunda Heydər yatır? Küçü döyəndə, ot tutdu ağ zirvələr, dağların qarı yandı. Alov düşdü güllərə, ağ yandı, sarı yandı. Könlümün kamançası, ruhumun tarı yandı. Heydər küçü döyəndə, əklillər yasa battı. Tərk çəklər ağladı, üzüldü kimsəsizlər, sındı təklər ağladı. Baxdı bugünə sarı, gələcəklər ağladı. Ağsaqqallar sızladı, ağ bir çəklər ağladı, Heydər köksü deyəndə. Çağlarını yaşadıq ən şirin çağlar kimi, boynumuzda haqqı var ən ağır dağlar kimi. Xəzəl oldum, töküldüm bir ana bağlar kimi, Heydər köksü deyəndə. Sağı-solu görünməz, bir istiham ağladı. Sındı şair qələmi daşan ilham ağladı. Gilə-gilə yaş döküb əriyən şam ağladı. Səhər bükdü boynunu, qərib axşam ağladı. Heydər köçüsü deyəndə. Toş bir adla gəldi yurduna, torpağına, arxa dayaq olmağa, tanrılara yaraşan bir istedadla gəldi, ağır zərbələr aldı. Qırılmadı inadı, zaman onu neçə yol, sınaqlarda sınadı. Dalga dalga şahdılar, qəlbi, ruhu qanadı. Yenə də bükülmədi, onun polad qanadı. Gəmisi daşa dəydi, parçalanıb sınmadı. O müqəddəs ocağı boş oldu, əziz oldu. Əl açıb özgələrin oduna qızınmadı. Xalq onu qorudu, bədhaların şərindən. Vətən onu uzağa qoymadı gözlərindən.